Hər birinizin sıra bizə kanalına yeniden salamlayıram. Hər birinizi yeniden burada görmək çok hoşdur mənim için. Ve uzun zaman fasilədən sonra yeniden tekrar videolar çekmeye başlayırız. Videolarımıza keçməmişdən öncə bizim Instagram profillerimizi, ilkini ve mənim Instagram profilimi izleyebilirsiniz. Videonun açıqlama qisminden var. Oradan klik edərək linklərin üstünə birbaşa səhifələrimizə, profillerimizə keçid edə bilərsiniz. Videomuza keçməmişdən öncə bunu demək istəyirəm ki, 2020-ci ilin 12 iyul tarixinə itibarən ermənilərin Azərbaycanın Toz rayonu Ağdam kəndi istiqamətində törətdikləri təxribatlar və əkiliklər nəticəsində bizim 11 şəhidimiz oldu. Arasında general mayorumuz, polkovnikimiz, maxi əsgərimiz, əsgərlərimiz şəhid oldu. Çox təəssüflənirəm bunun üçün və hər birisindən Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun. Hər birisi bizim yiğitlerimiz olsun. Hər birisi vətən uğruna canından keçirdi. Onlar və ondan öncəki bütün şəhidlərimizə mən təkrar Allah rəhmət eləsin deyirəm və bizim nə qədər güclü ordu olduğumuzu, nə qədər vətənpərvər olduğumuzu onlar bir daha sübut etdilər düşmənə. Onlar torpaqlarımızın bir qarışını belə onlara vermək istəmədiyimizi qətiyyətlə onlara göstərdilər və artıqlamasıyla da cavablarını verdilər. Yəni buna əminliklə söyləyə bilərəm. Dostlar, mən bu videoları sizlərə playlist olaraq seriya-seriya çəkərək paylaşacağım kanalımda və hər birisini YouTube kanalımda tapa bilərsiniz. Mən onları videoların açıqlama qismində yerləşdirəcəm. Bu videonun açıqlama qismında elə həmin o playlistin linkini yerləşdirəcəm artıq. Və necə, ora necə tapa bilərik, hətta onu mən indi kompüter vasitəsilə göstərəcəm. Yəni sırf birbaşa YouTube-da axtarış edərək də onu necə tapa bilərsiniz, kanalda necə əldə edə bilərsiniz, onu göstərəm. Yəni hər dəfə link axtarmanıza ehtiyac qalmasın deyə. Burada avtomatik YouTube-a yazanda, artıq zaten məndə var, YouTube-a giririk. Bir saniyə. Axtarış yenə sıra bizdə, yəni bizim kanalımızın adını yazırıq. Sıra bizdə. Elə burada kanal birinci çıxır, bunun üstünə bir dəfə klik edirik, işarəsini göstərim sizə. Sarı və qırmızı rənglərdən istifadə edilmiş bir logosu var. Burada mahnı siyahısı deyilən yer var, mahnı siyahları deyilən bir yer var, hal-hazırı görürsünüz yəqin. Və yaxud da ki, yaradılmış siyahlar var, elə birbaşa səhifə açılanda burada görürsünüz. Və burada abunə olmağı da unutmayın, lütfən kanala abunə olmağı unutmayın və yanında bu zınqrov işarəsi var. Zəng işarəsi var, bunun üstünə basın və bunu hamısını seçsəniz yetərlidir. Yəni yeni videolar çıxdıqda oradan da yəni sizə bildirik gələcək. Hə, yəni burada yaradılmış siyahlar var. Buradan belə siyahı çıxacaq və yaxud mahnı siyahısından da klik edərək görə bilərsiniz. Hal-hazırda bu videonu çəkərkən mən o siyahını yarada bilməmişəm, çünki ilk videomuz olduğu üçün bu, o siyahı üçün gələk video olsun orada. Belə, yəni burada, buralarda bir yerində əlifba sırasına uyğun olaraq və yaxud da necəsə, artıq burada bir video siyahısı olacaq. Başlığı isə dediyim kimi, videolarımızın başından olduğu kimi, müəllimlər və tələbələr üçün praktiki kompüter bilikləri. Elə bir başlıqlı bir playlist ola bilər, yəni orada yerləşdirəcəm, adını indi uzun və ya qısa edə bilərəm. Yəni nəsə, yəni kesit yeri buradadır, sırf hansısa bir, tutaq ki, bir videonun üstünə klik edeyim mən, daha doğrusu video playlistinin. Görəcəksiniz burada sağ tərəfdə siyahı çıxır zaten, telefonla eləyirsən onu hətta mən telefonla da göstərəcəm, sırf telefon vasitəsində necə girə bilərsiniz, onu da ekran, indi montaj vaxtı onu yerləşdirəcəm ekran bir tərəfindən. Yəni oradan da telefondan da necə əldə etmək olduğunu ola bilər, onu da göstərirəm. Düşünürəm ki, dövrümüzün tələblərinə uyğun olaraq kompüterdən istifadə etməyi, onu bacarım, ondakı hər hansı bir müəyyən bir əmənətləri yerinə yetirməyi bilmək hər kəsin borcudur. Böyük və ya kiçik, yaşlı və ya cavan fərqi yoxdur. Və yaxud da cinsindən qadın və iki fərqi yoxdur, kompüteri istifadə etməyi hər kəs bilməlidir. Hətta çox üzücü bir hal var ki, telefonu min hoqqadan çıxan gənclərimiz var ki, onlar kompüterdən istifadə ilə bağlı terminologiya heç bir bilikləri yoxdur. Sadə ofis proqramlarını belə düzün desəm bilmirlər, həqiqətən çox gülüncdür. Və yaxud da ofis proqramında hər hansı bir cədvəl hazırlama olsun, bir yazı yazma olsun, hətta qramatik, o qramatik bir deyil, amma qramatik sərflərdə təbii ki, çoxdur. Və yaxud da ki, müəllimlərimiz olsun, çox təəssüf olsun, hətta bəzən bu informatika müəllimlərinin arasında da olur, bu kompüteri nəzərə olaraq bilirlər, amma praktik olaraq heç bir şey edə bilməyən müəllimlərimiz var, çox təəssüflər olsun ki, yəni belə bir problemlə qarşılaşırıq. Hal-hazırda koronavirus mövcuddur və bu dövrdə biz dərslərimizi, imtihanlarımızı onlayn olaraq verdik və çox insan hazır deyildi buna, amma anidən olan dəyişikliklər nəticəsində edilən, görülən işlər, tədbirlər nəticəsində hər kəs dərslərini onlayn olaraq, həm müəllimlərimiz dərsləri onlayn olaraq keçdilər, tələbələr də bu dərsləri onlayn olaraq aldılar. Yəni ki, kompüteri
bilmek vacibdir. Herkesin artık evinde kompüteri var ve bu kompüterler biz ancak nasıl bir film izlemek için ya da oyun oynamak için istifade etmemeliyiz. Tabii ki filmin de oyunun da vakti var ama en azından kompüterde işimiz olanda bunlar da etmeyi bacarmalıyız. Mütləq şekilde bacarmalıyız çünkü lazımdır hakikaten. Çünkü en azından biz ofis programlarının bir neçəsi var ki Word'dür, Excel'dir, PowerPoint'dir. Bu üçünün mütləq şəkildə bilməli. Çünkü üçü de bizim için çok kurtarıcı bir programlardır. Kompüterden istifadə edirik. Derslerimizi hazırlayanda istifadə edə bilərik. Və ya da nəsə bir təqdimatlar hazırlayanda istifadə edə bilərik. Cədvəllər, siyahlar tutan istifadə edə bilərik. Yəni bunların hər birisinin müəyyən bir yeri var. Və ya da ki sosial şəbəkədən istifadə etməyimiz olsun, sosial şəbəkə hesablarımız olsun, elektron postum varımızdan istifadə etmək olsun. Yəni bunları da bilməli. Çox adam özü üçün hər hansı bir telefon formatı eləyərkən, telefonu yeni telefon alarkən hər hansı bir elektron postum varını yaradır, Gmail vasitəsilə və bunu heç istifadə edə bilmir, heç kodu belə yadında qalmır və ya da ki Apple işlədən, Apple markalı telefonlar, yəni işlədənlər var ki, iPhone-ları və bunlar heç iCloud-un kodunu belə bilmirlər. Yəni insan belə şeyləri bilməlidir ki, sonradan əlavə bir xərcə düşməsin. Yəni insan texnologiyadan xəbərdar olmaq lazımdır. Yəni qısacası bu söz söhbətin axırında demək istəyirəm, yəni biz bacardığımız qədər biz texnologiyadan xəbərdar olmalıyıq və mən texnologiyadan xəbərdar olmalıyıq deyərkən çox güclü dərəcədə proqramlaşdırmanı və yaxud da ki web dizaynerliyi, sizə və yaxud da video montajı bacarmağı, sayt yığmağı və s. kimi şeylər demirəm. Heç mən bunların çoxunu özüm də bilmirəm. Mən qrafik dizayn bir də video montajı ilə məşğul olan insanım. Yəni bu ikisini bilirəm. Sosial şəbəkə, sosial media menecerliyini etmişəm. Yəni bununla bağlı biliklərim var. Yəni bu video seriyalarımızı artıq həm bu ofis proqramlarından əsas ikinizə yarayacaq şeyləri öyrədəcəm. Üstəgəl bu sosial mediadan necə faydalı istifadə etmək lazımdır, profilimizi necə qorumaq lazımdır. Bununla bağlı bir neçə ipucuları verəcəm sizə. Yəni sonra isə yəni çox videolarımız olmayacaq təbii ki, mümkün qədər kompleksləşdirəcəm və qısa şəkildə onları sizlərə göstərəcəyim. Bundan öncə mənim olan kanalda olan videolarım var zaten. İstər türkcə, istər əyləncə tərzi, istər qısa metrajlı film, istər lap əvvəllər çəkdiyim, tələb olan vaxtı çəkdiyim təhsil, eğitim, öyrətim videoları var ki, onlara da baxa bilərsiniz. Yəni ən azından metodlarımı görmüş olacaqsınız. Yəni hər şeyi çalışıram göstərə-göstərə sizlərə izah edim ki, rahat olsun, özünüzə onlara baxa-baxa işləyə biləsiniz. İstifadə etdiyim proqramlar olacaq, təbii ki, ofis proqramları və s. ki, bunlarda mən videolarını çalışacağım, mümkün qədər açıqlama qismi, videoların açıqlama qisminə linklərini yerləşdirim ki, rahat bir şəkildə onları yükləyə biləsiniz. Hətta birbaşa video kimi göstərəcəm onları, yəni videoda yox, hansısa video kesitlər qoyacağım, o videolara baxıb oradan yükləyə bilərsiniz. Həmin o ofis proqramlarını quraşdırıb öz kompüterinizdə və yaxud da başqa indi hansı proqramlardan istifadə edəcəmsə istifadə edə bilərsiniz rahat bir şəkildə. Videomuzun sonuna gəldik. Təşəkkür edirəm izlədiyiniz üçün. Növbəti videolarda görüşənə dək sağ olun, özünüzə yaxşı baxın.